Azot. Azot ikinci dövr 5-ci əsas yarım qrup elementidir. Son nömrəsi 7-dir, nisbi atom kütləsi 14-dür, qrafik elektron formulu 2s2, 2p3. 3 tək elektronu var. Valent elektronların sayı 5-dir. Cütləşməmiş elektronların sayı gördüyünüz kimi 3-dür. 5-ci əsas yarım qrup elementləri azot, fosfor, arsen, stibium, bismutdur. Biz bugün azotdan danışırıq. Azot birləşmələrdə -3, -1, -2, -3, -4, -5 oksidaşma dərəcəsi göstərir. Azotun atomunun xarici energetik təbəqəsində D yarım səviyyəsi olmadığı üçün cüt elektronları təklənə bilmir. Rabitə əmələ gəlməsində 4 orbital iştirak edir və maksimum valentliyi də 4 olur. Öz qrupuna bərabər olan valentlik göstərə bilmir. Azot -5 oksidaşma dərəcəsi göstərdiyi birləşmələrdə də 4 valentliyə malik olur. Azotun təbiətdə tapılması. Azot təbiətdə həm sərbəst, yəni azot şəklində havada olur. Bilirik ki, havada 78% azot var. Həm də birləşmələr şəklində tapılır. Yer qabığında ən çox onun rast gəlinən birləşməsi nitratlardır. Misal üçün, kalium nitrat, Hindistan şorası, natrium nitrat, Çili şorası, kalsium nitrat, Norveç şorası. Bunlar geniş yayılmış birləşmələrdir. Və canlı orqanizmlərdə də zulalların tərkibində azot var. Alınması. Sənayedə azot maye havanın fraksiyalı distilləsindən alınır. Laboratoriyada nitritin parçalanmasından, ammonium bixromatın parçalanmasından almaq olar. Baxın, burada reaksiyalardır. Alınır azot və su. Azot və xromun birləşməsi və su. Xromun oksidi. Bu reaksiyaları yadda saxlayaq. Mis 2 oksidin ammoniakla reduksiyasından da almaq olar azotu. Alınır mis, azot və su. Fiziki xassələri. Azot rəngsiz, iysiz, dadsız, havadan biraz yüngül qazdır. Suda pis həll olur. Bərk halda molekul kristal qəfəsi əmələ gətirir. Kimya xassələrinə keçək. Azot molekulu davamlı olduğundan yüksək temperaturda reaksiyaya daxil olur və ya ümumiyyətlə reaksiyaya daxil olmur, reaksiyalara girmir. Azot halogenlərlə reaksiyaya daxil olmur. Litiumla reaksiyası isə adi şəraitdə gedir. Bu isə litiumla reaksiyasıdır. Digər qeyri-metallar və metallarla qızdırıldıqda bəzən isə katalizator iştirakı ilə reaksiyaya gedə bilir. Gəlin reaksiyalara baxaq. Hidrogenlə reaksiyasından ammoniak alınır. Burada gördüyünüz kimi həmçinin də katalizator var, temperatur və təzyiq. Oksigenlə reaksiyası 2000 dərəcə Celsidə NO alınır. Bu reaksiya şimşək çaxan zaman havada da gedir. Karbonla reaksiyası disiyan alınır. Borla reaksiyası bor, nitrit. Bu da çox bərk maddədir. Almaz kimi bərk maddədir. Kalsiumla reaksiyası, alüminiumla reaksiyası. Nitritlər hidroliz olunur.
alınır. Burada görürsüz kalsium nitrit su ilə reaksiyaya girir. Kalsium hidroksid və NH3. Azot haqqında bu qədər.